Hal-hazırda Avropada seçki prosesi ilə bağlı ən son məlumatları bizə Realın Avropa Bürosundan Xatirə Sərdar qızı çatdırır. Buyur Xatirə, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Bəli, 7 fevral tarixinə təyin olunmuş növbədən kənar Azərbaycan Respublikasının prezident seçkiləri ilə əlaqədar ölkə hüdudlarından kənarda diplomatik korpus və nümayəndəliklərimizdə ümumilikdə 37 ölkədə 49 seçki məntəqəsi yaradıldı. Bu məntəqələrdən 19-u Avropanın payına düşür. Avropada fəaliyyət göstərən diplomatik korpus və nümayəndəliklərimiz yaradılmış seçki məntəqələri Avropa vaxtı ilə bugün səhər saat 8-də öz qapılarını artıq seçicilərin üzünə açdı. Avropada hələ səhər saatları olmağına baxmayaraq artıq gördüyünüz kimi qələbəlik hiss olunur və Avropada yaşayan, daha dəqiq desək, hazırda biz Niderlanddakı Azərbaycan səfirliyindeyik. Niderlandda yaşayan, işləyən və oxuyan və seçki hüququ olan Azərbaycan vətəndaşları gələcəyinə səs vermək üçün artıq fonda da görürsüz, səs vermə məntəqəsinə gəliblər. Bu arada məlumat üçün xatırlatmaq istəyirəm ki, biz bugün Real Televiziyası olaraq Niderlanddakı səfirliyimizdə yaradılmış 6 saylı Yasamal 2-ci seçki dairəsi üzrə 52 saylı seçki məntəqəsində bütün gün ərzində öz işimizi davam etdirəcəyik. Ancaq buna baxmayaraq, digər Avropa ölkələri ilə də mütəmadi təmasdayıq. Benelüks ölkələri üzrə qısa xatırlatma verim ki, Belçikada fəaliyyət göstərən Azərbaycan səfirliyində həm Belçikada yaxşayan və yaxud da uzun müddətli əzəmiyyətdə olan, həm də Lüksemburg Böyük Hersoqluğunda yaşayan Azərbaycan vətəndaşları gəlib səs verə biləcəklər. Fransada isə yaşayan, işləyən, oxuyan Azərbaycan vətəndaşları yaşı 18-dən yuxarı olan hər kəs Azərbaycanın Fransadakı mədəniyyət evinə yaxınlaşaraq yerli vaxt ilə, Avropa vaxtı ilə səhər saat 8-dən axşam saat 7-yə qədər öz vətəndaş hüququndan istifadə edərək səs vermədə iştirak edəcəklər. Biz onlarla da mütəmadi olaraq əlaqə saxlayırıq. Bütün məntəqələrimizdə səhər saat hələ tez olmasına baxmayaraq və iş günü olmasına, Avropada iş günü olmasına baxmayaraq vətəndaşlarımız məntəqələrə yaxınlaşaraq öz gələcəklərinə səs verməyə davam edirlər. Hələlik məndən bu saata çatdıracaqlarım bunlar idi. Siz isə reala baxmağa davam edin, çünki gün ərzində hələ bağlantılarımız davam edəcək.